Çinin bir neçə şəhərində sürücüsüz avtomobillərin sınağına başlanılıb. Belə ki, avqustun əvvəlində Çinin iki şəhəri tam pilotsuz avtomatik idarəetmə əməliyyatının tətbiqinə başlayıb. Hər bir şəhərdə sınaq üçün 5 nəqliyyat vasitəsi ayrılıb. Wuhan və Chongqing şəhərlərində avtomobillər hərəkətə keçməzdən əvvəl sərnişin avtomobilə minir, təhlükəsizlik kəmərini bağladıqdan sonra təyinat yerini qeyd edir. Hərəkətdə olduqdan sonra sükan sərbəst hərəkət edir. Avtomobilin yuxarı hissəsində yerləşdirilən kameralar yola nəzarət edir və saatda 50 km sürətlə məsafə qət edir. Qeyd edək ki, bu avtomobillərin istehsalı ilə məşğul olan şirkət gələcəkdə bu maşınların sayını 100 minə çatdırmağı planlaşdırır.